Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bir çox məqamlara toxunacağıq və xəbər verdiyimiz kimi, anonsunu da verdiyimiz kimi bizim müzakirə edəcəyimiz məsələlər sırasında ilk olaraq Qarabağa icazəsiz gedənləri hansı cəza gözləyir məsələsi ilə bağlı bir müzakirəmiz olacaq və davamlı olaraq digər məsələlərə toxunacağıq. Qonağımız Daxili İşlər Nazirliyi Mətbuat Xidməti Şöbə Rəisi Elşad Hacıyev. Deşad, ben hoş gelmişsiniz studiyamıza. Her vaxtınız xeyir olsun. Teşekkür ederim. Aslında təqdimatdan da size de aydın oldu sualın. Qarabağ bölgesini işğaldan azad olunandan sonra herkes gitmek istiyor ve bununla bağlı haberdarlıklar da olub, elan da verilib, hatta artık marşrutlar belə qanuna uygun muvafiq təşkil edilib. Ama buna bakmayarak yine o icazəsiz yolla gitmeye cəhd edilen, hatta marşruta uygun gedib icazəsiz yayınmağa meyilli olan insanlar var. Bunları hansı ceza gözləyir ümumiyyətlə? Bax, bu istiqamətdə istərdim fikirlərinizi bildirəsiniz. Sağ olun. Dəvət üçün təşəkkür edirəm. Bütün cəmiyyətə məlumdur ki, siz və Baku TV-nin çəkiş qrupu işğaldan azad olunmuş. Demək olar ki, bütün ərazilərdə olmuşsunuz, işləmişsiniz, reportajlar vermişsiniz. Ve daha çok ne de orada mesela ictimai qaydanın, ictimai təhlükəsinin təmin edilməsi. Daha praktik danışıq. Siz nəzərdə tutulmayan marşrutdan kənar istiqamətlərdə yoldan keçib digər ünvanlara getməyə icazə verildi mi? Yox, əlbəttə ki. O niyə verilmədi? Ona görə ki, təhlükəsiz vəziyyətinə görə ərazidə müharibə qalıqları var. Partlamamış döyüş silah sursatları var ki, insan hayatı için tehlikeli hesab olunur. Nəzərə alsaq ki, Ətən müharibəsi başa çatandan sonra baş veren orada faciəvi hadiseler, partlayışlar ve ölümle nəticələnən hadiselerin 53% məhz işğaldan azad olunmuş ərazilərə qanunsuz səfər edən şəxslərin statistikası ilə bağlıdır. Ve vəziyyət olduqca orada ciddidir. Aidiyyəti dövlət qurumları ilə bu istiqamətdə geniş işler aparılır ki, ərazi tam təhlükəsiz vəziyyətə gətirilsin. Əhalinin orada sağlam ve təhlükəsiz yaşaması üçün bütün zəruri tədbirlər həyata keçirilir. Bəzi rəqəmləri diqqətə çatdırım ki, vətən müharibəsi başa çatandan bugünə qədər 602 nəfər qanunsuz olaraq həmin ərazilərə keçməyə cəhd göstərib və işğaldan azad olunmuş təhlükəli zonalarda aşkar olunub ki, onlar saxlanılaraq inzibati məsuliyyətə cəlb ediliblər. Onların içərisində 175 nəfər inzibati qaydada həbs edilib, eləcə də 345 nəfər barəsində cərmə tətbiq edilib. İndi bu normaları mən sizə ayrıca deyəcəm. Eləcə də 6 nəfər barəsində də cinayət qanunvericiliyinə uyğun olaraq müxtəlif cinayət tərkib əməllərə görə saxlanılaraq, tutularaq istintaqa cəlb ediliblər. İndi baxaq, bu rəqəmlərin sırasında və bu sadalanan rəqəmlərin sırasında ölümlərə baxaq. Xəsarətlə nəticələnən hallara baxaq ki, təxminən 90 nəfərə qədər şəxs minəyə düşüb. 29 nəfər həyatını itirib, ölüb. Və hansı ki, bu adamların hər biri o torpağın övladlarıdır. O torpaqlarda doğulub böyümüşdülər. Arzuları idi ki, orada yaşasın. Amma nə baş verdi? Faciə. Artıq yoxdular. Eləcə də 53 nəfər müxtəlif dərəcəli bədən xəsarəti alıb. Və bu bədən xəsarəti alan şəxslərin hər biri əllərini, ayaqlarını və sağlamlıqlarını ömürlük itirmiş adamlardır. Və bütün bunlardan biz çıxış edərək, vəziyyətin orada ciddi olduğunu nəzərə alaraq deyirik ki, bu ərazilərə nəzərdə tutulmayan ünvanlara getmək təhlükəlidir. Və bu adamlar hara gedir daha çox? Daha çox az-çox xatirəsi qalan yerlərə, məzarlıqlara, ziyarətgahlara, su kəhrizlərinə, bulaqlarına gedirlər ki, daha çox onların və az-çox xatirəsi qalan ünvanlara gedirlər və məkirli düşmən isə həmin məhz az-çox xatirəsi qalan o tarixi yerlərə minaları döşüyüblər. Və elə bu müharibə qaydalarına zid, ümumiyyətlə bütün norma və qaydalar aşaraq çox pərakəndə şəkildə döşənmiş o minalar insan həyatı üçün ciddi təhlükə mənbəyidir. Bu saxlanılan şəxslər barəsində inzibati tədbir görülən şəxslərin hər biri barəsində rəqəmləri sadaladım 10 gündən 1 aya qədər. Həbs tətbiq olunub ki,
onların da hər biri bu eləsi var ki, məsələn, bu nümunə seçim ki, bu ölənlərin içərisində üç nəfər təkrar ora gedib, həbs edilib, barəsində inzibati tədbir görülüb, ancaq növbəti dəfə gedəndə birində düşdü minaya öldü. Və artıq görünür ki, bu adam islah olmalı. Və bu tədbirləri davam etdiririk, adiyyəti dövlət qurumları ilə bu işin təşkili və icrası diqqət mərkəzində saxlanılır ki, vətəndaşlarımız maksimum diqqətli və məsuliyyətli olmalıdır və dövlət tərəfindən adiyyəti dövlət qurumları ilə bəlli marşrutlar üzrə istiqamət müəyyən edilib, hər bir vətəndaş o torpaqlara gedib ziyarət edə bilər, görə bilər, ancaq yaşamaq üçün hələ artıq yaxın aylarda bununla bağlı qərar verilib, bəlli yaşayış məntəqələri üzrə yerləşdirilmələr təmin olunacaqdır. Qeyd elədiyiniz məsələ ilə bağlı bir məqam hər kəs üçün maraqlıdır və mən bu yaxınla bir neçə gün öncə səhvətimizə dünənlə sizin özünüzün də bir status yazınızı gördüm Facebook'da. Bu məsələlərlə bağlıydı, bu üzrxalqlıqla bağlıydı. Bu həbs olunanların içərisində üzr istəyənlər var, üzr istəməyənlər var. Eşad bu məsələ sosial şəbəkədə bəlkə də yanlışlıqla səhv fikir formalaşdıran insanlar tərəfindən düzgün müzakirə olunmur. Amma sizin mövqeyiniz çox vacibdir. Məsələn, bir neçə gün öncə müğənnilərdən biri söhbət Manaf Ağayevdən gedir və Manaf Ağayev oraya əraziyə getdi. 15 sutkada səfərləmsə həbs olundu. Birgə kimlənki videoda çəkilişdə var idi. Amma belə bir sual meydana çıxdı ki, tutaq ondan öncəki bir çox hadisələrdə üzr istəyən vətəndaşlarımız var idi. Hansı ki onlar öz etdikləri səhvi qəbul eləmişdilər və üzr istəmişdilər. Amma Manaf Ağayevin üzr videosu yox idi. Buna münasibətiniz? Sualın mahiyyətindən Tural mənim belə aydın olur ki, hansısa formada müğənni Manaf Ağayevə xüsusi imtiyaz verilib. Belə halı yoxdur. Üzr xalqlıqla bağlı səmimi peşmançılıq ifadə edən video görüntülərin çəkilməsi, yayılması məhz o inzibati xətaya yol verən şəxslərin öz istək və niyyətləri ilə bağlıdır. Yəni məcburiyyət yoxdur? Məcburiyyət yoxdur. Hansısa bir məcburiyyət prosesual tədbirdə yoxdur. Qanunvericilik bununla bağlı xüsusi norma müəyyən etməyib ki, bu şəxs həmin əraziyə keçibsə, bununla bağlı mütləq qayda video görüntü çəkilib paylaşılmalıdır. Ancaq müəyyən şəxslər var ki, əməlində inzibati xəta tərkibi, cinayət tərkibi olduğu halda və yaxud əməllər hansısa formada ictimai rezonansa səbəb olduqda, həmin şəxslər özlərinin təşəbbüsü olur ki, məhz öz əməlinə adekvat olaraq hansısa bir deyək ki, özünə məxsus kimisə təhqir etməsi, kimisə hörməsində ifadə edən video görüntülər, eləcə də başqa-başqa mahiyyətindən asılı olmayır, onu sosial şəbəkələrdə yayıbsa və bu əməlinə paralel olaraq, əməlinə adekvat olaraq təklif edir ki, etmişəm bu əməli və mən buna adekvat olaraq cəmiyyətdən üzrxahlıq və peşmançılığımı ifadə edən video görüntünün çəkilməsinə itiraz etmirəm. Və bu halda həmin o video görüntünün çəkilməsinə heç bir halda qadağa qoyula bilməz və qanunvericilik də bunu qadağa xüsusi qoyub sanksiyalaşdırmır. Və burada hansısa bir məcburiyyət tədbiri yoxdur. Manaf Ağayevin video görüntülərinin çəkilməsi, yayılmaması ilə bağlı sualınız yerindədir, haqlıdır. Manaf Ağayev bildirdi ki, mənim hansısa formada bu əməlimdən peşmanam və onu məhkəmədə də bildirdi bu. Və video görüntülərinin çəkilməsinə, onun sosial şəbəkələrdə yayılmasında özü maraqlı olmadı. Və dedi, mən artıq, mənim səhvimi bütün cəmiyyət görüb, bütün ictimaiyyət görüb, mənim əlavə hansısa bir çəkiş aparıb paylaşmağa xahiş etdi və ailə üzvləri də bildirdi ki, bu zəruriyyət yoxdur və biz də hansısa bir formada Manaf Ağayevin Azərbaycan Respublikasının vətəndaşı ondan hansısa bir formada məcbur edə bilməli. Çünki bu məcburiyyət nə bizə lazımdır, nə cəmiyyəti və bilirik ki, bununla bağlı hansısa bir qınanma ola bilər, hansısa bir formada polis əməkdaşının əməlinə hansısa dünya görüşlü və peşmançılığın qanunvericiyə zidd bir anlayış kimi ortaya sürən adamların əlində bir mexanizm ola bilər və biz buna maraqlı deyil. Amma kimsə bunda maraqlıdırsa və bunu sosial şəbəkələrdə çəkilib paylaşılmasına maraqlısa, əlbəttə ki, buna biz də mani ola bilməliyik. Aydın, təşəkkür edirəm. Çox ətraflı və deyərdim ki,
bitti artık bu məsələnin cevabı. Çok yaxşı da cevap verdiniz. Bu məsələ ilə bağlı bir son sualım olacaq. O istiqamətdə açıqlama olmuşdu ama Daxışlar Nazirliyinə ki, o əraziyə keçməkləri ilə bağlı hər hansı qanunu pozublar ya yox, bu məsələ də araşdırılır. Orada qeyd olmuş ki, polis əməkdaşlarının, polis idarəsində səfər əmrəmsə də araşdırma aparılır. Tural müəllim, bilirsiniz, Azərbaycan Respublikasının dövlət qanunları ilə idarə olunan norma və mexanizmlər əsasındadır. Ve her bir Azerbaycan Respublikası Konstitusiyası deyir ki 12. maddə Azerbaycan Respublikası vətəndaşının layiqli həyat səviyyəsinin təmin edilməsi dövlətin ali məqsədləri sırasında məqsədidir. Ve bu dövlət qurumları isə Daxili İşlər Nazirliyi, Daxili İşlər Orqanlarının da əsas işi, missiyası həmin bu maddənin, ölkə rəhbərliyinin tapşırıq və tövsiyələrindən qərarlarından, fərman və sərəncamlarından irəli gələrək hər bir vətəndaşın layiqli həyat səviyyəsinin təmin olunmasına yönəlib bütün tədbirlər. O hansı formada həmin əraziyə keçiblər, neçə nəfər olublar, kimlərin icazəsi olub olmayıb, o ayrıca araşdırma mövzusudur və əməlində hansısa inzibati xəta tərkibi olduğuna görə hərbi qulluqçunun qanunu tələblərinə tabi olmadığına görə barəsində müvafiq tədbir görülür və məhkəmə qərarı ilə. Və bilirsiniz, bu günləri prosessual qanunvericinin tələbi var ki, ümumiyyətlə, hər bir əməlin məhkəmədə sübut edilməsi ilə bağlı təqdimatı verən orqanın ayrıca xüsusatları tələb olunur ki, burada video görüntülər, şahid ifadələri və müvafiq dövlət sənədlərinin olub-olmaması hər biri yoxlanılır. Və müğənninin barəsində seçilən 15 sutka qəti imkan tədbiri həbsi ki var və bu da tam qanuna uyğun formada təmin edilib. Və burada cəmiyyətə çaşqınlıq yaradan hansısa bir sual yoxdur. Və kimlərsə buna maraqlı şəxslərin bu addımları və üzrxahlıq videolarının yayılması, bunun cəmiyyətdə hansısa bir formada çaşqınlıq yaradılması, bu fikirlər kökündən yanlış olmaqla mahiyyəti bunun hansısa çaşdırıcı məqsəd daşıyır. Və bütün hallarda bunu aydınlığa gətirilib və əlavəm yoxdur. Aydındır. Narkotiklərlə mübarizədən danışmaq istəyirəm, Eşad müəllim. Biz ötən il ərzində də və bu son ildə, son aylarda da bu məsələlərlə bağlı çox ciddi tədbirlərin həyata keçirildiyini şahid oluruq, görürük. Mən əvvəl məsələn zaman olurdu ki 1 2 3 amma bir də görürük ki 10 nəfər birdən həbs olunur. Hətta 17 nəfər, 15 nəfər bu narkotiklərin satışı ilə məşğul olan insanlar qarşı salınır. Ötən illə müqayisədə son dövrlər, siz bilirsiniz mən hansı məqamları deyirəm, patı ilə bağlı mübarizə gedirdi, bir çox məsələ, kifayət qədər də çox aşkarlanmalar vardı. İndi necədir vəziyyət bu mübarizə çərçivəsində? Tural müəllim, narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə əlaqəli aparılan mübarizə kampaniya xarakteri daşımır və hər gün daha kəskin formada, daha iddialı formada, daha çox şaxəli və daha geniş miqyasda davam etdirilir. Sonuncu narkotik vasitələrin əlaqəli şəxsin tutulmasına qədər bu tədbirlər dayandırılmayacaq. Və xüsusən qeyd edelim ki, artıq, yəni əminliklə deyə bilərik ki, narkotik vasitələrin əlaqəli, hansı ki, bariqalar deyirlər, narkotik vasitələrin geniş dövriyyəsi ilə məşğul olan şəxslər var ki, həmin o şəbəkələrin Azərbaycandakı olan özəklər hamısı dağıdılıb. Və bununla bağlı biz vaxtdaşırıq, ancaq konkret olaraq bu hansı istiqamətdir, hansı xətti, kimin adamıdır, hansı xətti, hansı ad altında fəaliyyət göstərən şəxsdir. Bununla bağlı mətbuata və ictimaiyyətə biz məlumatlar verməmişik və ümumi məlumatlar paylaşılıb, məlumatlar verilib ki, narkotik vasitələrlə bağlı bu qədər şəxs müəyyən olunaraq saxlanılıb. Narkotik vasitələrlə mübarizə təkcə bu günümüzdən əlaqəli deyil, həm də gələcəyimizlə əlaqəli olan məsələdir. Adiyyəti dövlət qurumları ilə yanaşı əməliyyat axtarış, əməliyyat istintaq, əməliyyat texniki tədbirlərlə paralel, eləcə də maariflənmə işi, təbliğat işi genişləndirilir. Məhz Baku TV-nin də özünün dəfələrlə bu istiqamətdə təbliğat xarakterli materiallar olub ki, buna birbaşa olaraq Daxili İşlər Nazirliyi, Adiyyəti dövlət qurumları əməli və praktik dəstək verilir ki, bu iş cəmiyyətə yaxşı çatdırılsın, cəmiyyət məlumatlı olsun ki, narkotikanın olan yerdə həyat yoxdur, narkotik olan yerdə səfalət var, narkotik olan yerdə azlıq var, narkotik olan yerdə ölüm var, narkotik olan yerdə xəstəlik var, narkotik olan yerdə məhv olma var.
cəmiyyətin təhlükəsi var və bunun istiqamətdə işlər davam etdirilir. Yenə bu dediklərimi təsdiqləmək üçün bəzi rəqəmləri xırdalamaq istəyirəm və keçən il 2021-ci ildə 3 ton 45 kilogram narkotik vasitə, bunun 1 ton 150 kilogramı marihuana, 1 ton 490 kilogramı heroin, 198 kilogram triyək, 9 kilogram həşir. Tək bununla paralel, bundan əlavə 318 kilogram patı, metamfetamin deyilən ki, güclü təsir edici psixotrop maddələr ki, qanunsuz dövriyyədən aşkar olunaraq çıxarılıb. Tək isə narkotik vasitələrlə əlaqəli baş narkotiklə mübarizə idarəsinin keçirdiyi tədbirlər çərçivəsində bu rəqəm 1 ton 468 kilogram narkotik vasitədir. Hər birində, hər bir qramın arxasında polisin zəhməti var. Şübhəsiz. Və hər bir qramın arxasında Sözsüz. Polisin həyatı, təhlükəsi, ailəsi, cəmiyyəti, övladı dayanıb. Və artıq mübarizə o həddə gəldi, çıxdı ki, polisə qumbaraq çəkdilər, polisə avtomat qaldırdılar və bu mübarizədən polis bir daha qəti olaraq şəkildə bildirirəm ki, çəkinməyib və bu mübarizəni sona qədər davam etdirəcək. Həmin şəxslər zərərsizləşdirilməli, hər biri məhv edilib. Bütün olaraq cəmiyyətdən də əsas tələb arzu olunan, xahiş olunan odur ki, cəmiyyət bu məsələlərdə dəstək versin. Ümumi ötən tutulanlar cinayət məsuliyyətinə cəlb edilib 6391 nəfər. Böyük, kifayət qədər ciddi rəqəmdir. Bəli, bəli, çox. Və bu 2020-ci ildə isə bu rəqəm 4884 idi. İndi biz bunu daha çox mənəvi tərəfdən izah edək. Vətən müharibəsində nə qədər biz şəhid verdik. Və bu adamlar, bu 2 qatlı fikir verirsiniz və bunlar hər biri cəmiyyət üçün yararsız adamlardır. Bunların cəmiyyətə reinteqrasiyası nə formada olacaq, bunlar həbsdən sonra submədəniyyət daşıyıcısı hansı formada olacaqlar, necə cəmiyyətə qayıdacaqlar və bunlar da çox sayılı özü ilə xeyli suallar aparıb və onların mübahisə olunması, islah olunması isə mübahisəli məsələdir. Və bu tədbirlər davam etdirilir ki, və ən ağırlısı isə bunların içərisində 133 nəfər qadın var. Bu, keçən ilin rəqəmlərdir. Bu il mübarizəninlə bağlı davam etdirilən mübarizə 697 kilogram narkotik vasitə qanunsuz dövriyyədən çıxarılıb, 87 kilogram metamfetamin, hansı psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Konkret olaraq, 1456 fakt narkotik vasitələrin əlaqəli. Və bugün narkotik vasitələrin əlaqəli tək cinayətkarlıq və cinayətkarlıq subyekti, cinayətkarlığın obyekti kimi baxılmır. Həm də narkotik vasitələrlə bağlı bu narkotik vasitələrin təsir altında, narkotik vasitələrdən əziyyət çəkən ailələrin problemlərinin həlli ilə bağlı adiyyəti dövlət qurumlarının qarşısında məsələ qaldırılır. Və bu narkotik vasitələrin təsir altında düşüb həyatı məhv olan insanların xilas edilməsi ilə bağlı iş aparılır. Və yüzlərlə Azərbaycan vətəndaşı müvafiq qaydada məhkəmə qərarları ilə polisin, ailə üzvlərinin kömək edildi, onlar müvafiq xəstəxanalara yerləşdirilməklə onlar bu bəladan xilas edilməsi davam etdirilir. Və bu işlərin davam etdirilməsi, elə də yaxşıya doğru müsbət işlərin aparılması, eləcə də az yaşlılar arasında narkotik vasitələrlə bağlı faktların olmaması bizdə xeyli nikbinliyi yaradır ki, bu sahədə bütün ölkə deyək ki, bir belə obraz desək, bir hörümçək toru kimi hörülüb ki, burada əsasən narkotik vasitə hansı xətlərlə ölkəyə daxil olur və bunun artıq bir neçə istiqamət var ki, o istiqamətlər, o marşrutlar dağıdılıb aidiyyəti dövlət qurumları ilə. Siz hər şey cəmiyyətə açıqlanmır. Və çünki bəzən vətəndaşlar sual verirlər, sosial şəbəkələrdə soruşurlar bu məsələ və elə məsələlər var ki, orada tam əməliyyat axtarışı başa çatmayana qədər, istintaqla sübuta yetirilməyənə qədər bu məlumatlar açıqlanmır və konfidensiallıq təmin edilir. Qorunuda saxlanılmalıdır əslində. Məhz bu halların özü də digər cinayət hadisələrini də gətirir, çıxarır. Narkotikdən istifadə edən insanlar qeyd elədiyiniz kimi cəmiyyət üçün mənfi obraz olmaqla yanaşı, həm də problemli şəxslərə çevrilirlər. Amma bu istiqamətdən bir başqa sual vermək istəyirəm sizə. Bir neçə gün öncə cinayət hadisəsi baş verdi. Bəli. Evdə ana 2 uşağı ilə birgə öldürüldü və çox sarsıtdı bu hər bir kəsi. Bəli. Bu istiqamətdə
Bak bu formatta bu karakterli cinayetlerin sayı artıp mı yoksa ümumiyyətlə bu hansı karakterli cinayet kimi siz onu karakterize ederdiniz? Bu ümumilikdə sosial şəbəkələrdə yazdılar ki, ailə məişət münaqişəsi zəminində baş verən cinayətdir və bu kökündən bu iddia yanlışdır. Konkret olaraq həmin əməl tamah məqsədi ilə törədilib. Evdə olan, əvvəlcədən məlumat olan şəxsin evdə bu qədər küllü miqdarda vəsait var. O vəsaitin ələ keçirilməsi niyyəti ilə törədilib. Və əvvəlcədən planlaşdırılmış formada davam etdirilib və hazırda bu istiqamətdə istintaq gedir. Başqa iddialar orada səsləndirilir ki, polis əməkdaşları bununla məlumatda olublar. Bəli. Bu iddiaları mən təkzib etmirəm, nə də təsdiq etmirəm. Niyə? Çünki araşdırma gedir və hansısa formada mən fikir bildirməyim bu araşdırmanın gedişinə təsir edə bilər. Və araşdırma ilə sübuta yetirilsə ki, polis əməkdaşları bu məlumatdan, bu işdən, bu cinayətin törədilməsindən və bunun bilib qarşısını almamasından məlumatlı olub və tədbir görməyib, müdaxilə etməyib. Bu əməkdaşlar barəsində çox ciddi ölçülər götürüləcək. İntizam məsuliyyəti ilə bir tərəfə ola bilsin ki, əgər sübuta yetirilsə ki, o polis əməkdaşı bu cinayətin qarşısını almayıb və o ən ağır formada cinayət məsuliyyətinə belə təqsirləndirilən şəxs qismində cəlb edilə bilər. Çünki polis konkret vəzifə daşıyıcısıdır. Hakimiyyət nümayəndəsidir və dövlət tərəfindən ona müxtəlif imtiyazlar verilib, xüsusi imtiyazlar verilib və polisin işi, polis əməkdaşının işi şuurlu prosesdir. Bu, əvvəlcədən bunu bilir və bilir, and içib bu orqana gəlib və kimsə onu xaric edib orqana gətirməyib. Və bu arzu, istək, niyyət formasında daxili işlər orqanlarında xidmətdə cəlb edilən hər bir əməkdaş öz arzusunu burada reallaşdırır, karyeral istəyinə reallaşdırır. Və bu qaydaları əməl etməyən, vəzifə səlahiyyətlərini etinasız yanaşan, qorumayan, gözləməyən, vətəndaşın keşiyində dayanmayan o polis əməkdaşı bizim sıralarımızda daxili işlər orqanlarının sıralarında ola bilməz. Və bununla bağlı Daxili İşlər Nazirliyinin konkret rəhbərliyi mövqeyi var və bugün artıq Azərbaycan 10 il, 20 il, 30 il əvvəlki Azərbaycan deyil. Bugün ölkədə dövrün çağırış və təhdidlərinə paralel vəziyyətdə adekvat münasibət göstərməli olan polis dayanmalıdır. Və gündəlik hazırlıq dəstlərində, polisin hazırlıq məşğələlərində bu tədbirlərlə bağlı görüləsi işlər və qarşıda duran vəzifələrlə bağlı tapşırıq və tövsiyələr verilir. Heç bir müraciətə etinasız yanaşıla bilməz. Bu qəbul edilməzdir. Polis vətəndaş polisə müraciət edir, polis ona etinasız yanaşırsa, bu heç bir halda qəbul edilməz. Qaldı ki, bu hadisə ilə bağlı bütün zəruri tədbirlər həyata keçirilir, prokuror qorqanları tərəfindən istintaq tədbirləri həyata keçirilir, vətəndaşın, şəxsin yaxın qohum olduqları artıq məlumdur və bu işlə bağlı əlavə hansısa bir xüsus söyləmək istintağın gedişinə mani olmuş olar. Əşad bəyəm, ümumiyyətlə maraqlıydı cinayət hadisələrin, yəni biz hər dəfə statistikaya baxırıq, ötənlə müqayisədə qeyd olunur ki, azalma var. Amma ən çox cinayətin baş vermə xarakteristikası mənim üçün maraqlıydı ki, hansı sahələrdə artma varmı və ümumiyyətlə daha çox narahat edən amil nədir daxili işlər orqanlarına ki, bu sahə təhlükəlidir və bundan bəri təbii ki, mübarizə aparılır. Amma bu istiqamətdə cinayətə meyillik var. Deyim ki, sizə əsasən daha çox əvvəlki illərlə müqayisədə şəxsi münasibətlər zəminində münasibətlərin pozulması ilə nəticələnən, ictimai münasibətlərin pozulması ilə nəticələnən qəsdən sağlamla ağır zərər vurma və xüsus təhlükəli əməllər var ki, bunlar artım indeksində özünü göstərir. Bununla bağlı dünən Respublika Prokurorluğunda məlumat verib. Konkret olaraq, məsələn, bizi daha çox narahat edən ailə məişət münaqişəsi zəminində baş verən cinayətlərdir ki, məsələn, ötən ilin orta statistik göstəricilərini təhlil etsək, ötən il 30 minə yaxın cinayət qeydə alınmışdı. Ölkədə onun 1392 ailə məişət münaqişəsi zəminində idi. Burada 90 ölüm vardı. Qəsdən adam öldürmə və qadın vardı burada. Və bu işlərin genişlənməsi və baş verən cinayət hadisələri ilə bağlı ümumi vəziyyətin təhlillər aparılan o qənaətə gəlindi ki, və bu problemin həlli üçün həmin münaqişəli ailələrin
profilaktik uçot imkanları genişlendirilsin ve harda, hansı ailedeki münaqişeli vəziyyət var, həmin aileler profilaktik uçota dərhal götürülsün və müvafiq dövlət qurumları ilə bircə həmin ailələrin iş aparılsın. Və ortaya çox maraqlı mənzərə çıxdı ki, və bu oldu ki, 4500-dən artıq ailə profilaktik uçotdadır və biz onu yoxladıq. Həmin profilaktik uçotda olan ailələrin heç birində bir xoşa gəlməz cinayət hadisəsi, inzibati xəta tərkibi yaradan hal qeyd alınmayıb. Deməli, dövlətin hansısa formada mexanizmləri işə yarayır. Şübhəsiz, əlbəttə ki. Və bu özün effektiv olaraq praktikada doğruldur. Məsələn, bütövlükdə ötən il daxili işlər orqanlarına, 102 zəng mərkəzinə, polis orqanlarına 5816 döymə faktı daxil olub. Həyat yoldaşın kişi arvadını döyüb, arvad ərini döyüb, belə oğul anasını döyüb, ana oğlunu döyüb. Yəni müxtəlif kateqoriyalar var ki burada. Və bununla bağlı inzibati xətaları məcəlləsi 39-cu maddəsində müvafiq olur. El arasında buna barışdırıcı funksiyanı həyata keçirən polis deyirlər. Amma bu qanunverici imkan verir polisə də, prokurora da, məhkəməyə də ki, 39-cu maddəni tətbiq etmək də bu ailələrdə yaranan problemləri aradan qaldırsınlar və barışıq. 2570 barışma vaxtı var ki, və bu barışma ilə hansı ki həll olunub bu məsələ, münaqişə aradan qaldırılıb və bu da necə olur? Bu barışma tərəflərin hər birinin yazılı müraciət əsasında. O yazılı müraciətlər araşdırıldıqdan sonra, onlarla yazılı və şifahi sorğular aparıldıqdan sonra bu barışma işi bununla təmin olunur. Bu dövrdə 169 nəfər inzibati qaydada həbs edilib, hansı ki ailə məişət münaqişəsi zəminində 1140 nəfər barəsində inzibati cərimə tətbiq edilib. Eləcə də məsuliyyətə cəlb edilən şəxslərin sayı isə ümumilikdə kişilər 4550-dir, 1265 qadındır. Deməli, burada bütün istiqamətlərdə bu statistika ona görə aparılır ki, bu sayədə mövcud vəziyyət dəyərləndirilsin. Və hər bir halda bugün 102 zəng mərkəzinə, adiyyət üzrə daxili işlər orqanlarının sosial şəbəkə hesablarına, bütün informasiya kartellərindən belə deyə daxil olan müraciətlər dərhal Daxili İşlər Nazirliyinin nəzarətinə götürülür. Və hər bir görülən işin əməli adekvat tədbiri ilə bağlı o işlə məşğul olan polis əməkdaşlarından sorğular aparılır. İndi qısa bir nümunə çəkim. Dünən bir müraciət daxil oldu Daxili İşlər Nazirliyinin mərkəz aparatına ki, Respublikamızın rayonlarından birində bir məktəbliyə qarşı bullying olacaq. Siz təsəvvür edin ki, onun qarşısını almaqdan ötürü adiyyəti üzrə rəhbər göstərişlər verildi. Biz o uşağı müəyyən elədik, o məktəbi müəyyən elədik, o ailəni müəyyən elədik və gecə ilə o uşaqlar və onu bullying eləyəcək, yəni ona hansısa formada nalayiq ifadələrlə hörmətsizlik edən ailələri tapdıq. Və problem həll olundu. Deməli, mümkündür də. Amma o vətəndaşlıq nümunəsini göstərib, sosial şəbəkələrdə o az yaşlı balamıza qarşı hansısa formada bullying eləyən şəxsin tapılması və onun həll olunması aradan qaldırıldı. Və bu ağır faciələrə səbəb ola bilərdi. O uşağa hansısa formada kollektiv içində onun təhqir olunması və buna hazırlıq da görmüşdülər. Ancaq həll olundu, adiyyəti tapşırlar verilməklə rayon polis idarə şöbələri məşğul oldular. Gecə ilə saat 10-dan 12-yə qədər bu problem hər olundu gecə. Çox vaxtında görülmüş addımdır. Və ona görə də burada daha çox başlıca meyyar, ona görə də ümumiyyətlə hər bir cinayətin ümumi kateqoriyasına görə onun cəmiyyətə vurduğu ziyan, əməlin cəmiyyətə vuracağı ziyan müzakirə olunanda ortaya aydın mənzərə çıxır ki, bu cinayətin bugün işimiz nədən ibarətdir? Baş verən, hazırlanan, törədilməsi gözlənən cinayətlərin, eləcə də inzibati xətaların qarşısının alınmasına yönəlib bugün tədbirlər. Əli, hadisənin qarşısını vaxtında almaq lazımdır. Və bununla bağlı xüsusi statistikalar açıqlanmır. Ancaq hər gün daxil olan müraciətlər və polisin özü, adiyyəti dövlət qurumlarına daxil olan müraciətlər əsasında, vətəndaşlardan daxil olan müraciətlər üzrə
xeyli cinayet hadiseler, ehtimal olunan, hansı ki burada təhlükə var, onun karşısına alınması ilə bağlı tədbirlər görülür. Və bununla paralel eləcə də inzibati xəta tərkibi yaradan daha çox ölümlə nəticələnən yol nəqliyyat hadiselerle bağlı ciddi iş aparılır ki, artıq Respublikanın avtomobil yollarında sürət həddinin yüksək olması ehtimal olunan ünvanlarda nəzarət profilaktik tədbirlər artırılıb və vətəndaş bugün sürücü yol hərəkəti ilə bağlı qaydanı pozur, 60 km saat getməli olduğu halda 160 km saat sürətinə gedir. Və bu avtomobilin digər maniyə toxunması ölümdür. Doğru. Və bu işlərin aparılması və polis onu yolda aşırıb dayandıranda mübahisə edir polislə. Axı yol gözəl, yol rahat, o məgər imkan verildiyi sürətdə, o avtomobil o sürətlə idarə olunmalıdır mı? Və baxaq, onu evdə gözləyənlər, hansısa formada bugün cəmiyyətdə elə bir hansısa bir fikir yaralıb ki, bugün yoldan yazan, məsələn, polisi tənqid etmək istəyən bir mövzunu tapacaq. Yol hərəkətinin təhlükəsi ilə bağlı bu istiqamətdən, bu istiqamətə gedən yolun xarab olması və buradan gəlib bura çatması ilə bağlı və gətirib bağlayıb polisə. Polis o maşını ora buraxmasaydı o yol xarab olmayacaq. Siz təsəvvür edin. Sərxoş vəziyyətdə avtomobillə qəza törədir. Onun yaxınları və ölür orada. Ondan sonra deyir ki, polis əməkdaşı onu vaxtında tutsaydı, o ölməyəcəkdi. İndi burada əgər o yazanın, iddia edənin polisə münasibətindən asılıdır. Ki bu axı cəmiyyətdə polisin digər dövlət qurumlarından fərqli olur. Fəaliyyət sahəsi çox şaxəldir. 60-a yaxın fəaliyyət sahəsi var ki, bütün sahələrdə harda qonşunun evinə su damır polis, qonşuna mübahisə var polis, ölüm var polis, qan var polis, təhlükə var polis, telefona müdaxilə var polis, hətta indi son günlər internetə müdaxilə ilə bağlı polisə. Kiminsə Wi-Fi var qonşunun, mənim Wi-Fi-ma, Wi-Fi-im var, yaxşı da, buna bir palor qoymaq o nəcədir şeydir. Və bunu sən polisə şikayət xarakteri və siz təsəvvür edin ki, vətəndaş o onun Wi-Fi-nə müdaxilə ilə qonşudan 70-dən artıq şikayət edir. Və hər gün, hər dəfə polis əməkdaşı bu müraciətlərə cavab verir. Amma ümid yeri kimi baxır da əslində. Yəni, yaxşı tərəfi də axı, daha polisin iş yükü məsələsi var. Şübhəsiz. Yəni, mən bir nümunə şikayətlər, mən bir nümunə. Və qonşudan, pərdən, qonşudan xoşu gəlmir, mübahisə yaranıb. Keçmişdə uşaqları bir-birinə mübahisə edib, xoşu gəlmir. Pərdən arxasından dayanır gözləyir ki, qonşu açan sərxoş vəziyyətdə daxil olacaq yaşadığı məhəlliyə və onu dərhal zəng vurur. Yoxlayırıq, məlum olur, polis ora nariyyat qrupu ilə gedir. Hansısa işi dayandırıb gedir. Aydın və gedir, məlum olur ki, bu ayaq sürücü ilə gəlib və biz və sonra iddia edir ki, mən məlumat vermişəm və polis məndən izahat tələb edir. Ay vətəndaş, axı sən yalan məlumat vermişsən və biz o izahatı ondan tələb etməsək, fakt təsdiqini tapacaqsa, daha başqa cinayət hadisələrlə bağlı da belə hallar, fakt təsdiqini tapmırsa, yalandırsa, həqiqət uyğun deyilsə, vətəndaşı, bir vətəndaş, digər vətəndaş ləkələməyə yönələn qərəz varsa, o vətəndaş barəsində ciddi ölçü götürülür. Və burada polisin məşğuliyyəti, polisin fəaliyyəti yüklənməsi bir kənara, ancaq bu məsələlərlə bağlı çox ciddi iş aparılır və daxili işlər orqanlarında bu işdən gündəlik təhlili analizlər aparılır. Baş verən cinayətlər, daxillə müraciətlər və hansı cinayət, hansı formada həll oluna bilərdi, necə bunun qarşısı alına bilərdi, qarşısı alınmalı isə niyə alınmayıb və burada əməli tədbirlər niyə görülməyib vaxtında və bütün bunların təhlil və analizləri aparılır. Və uzun illərdir, Tural müəllim, yol gəlirik, yəni təbliğat sahəsində çalışmışıq. Və bu sahədə dövlətin həyata keçirdiyi tədbirlərdən məlumatlısınız. Nə qədər ağırdır, nə qədər çətindir, nə qədər gərgindir və bu istiqamətdə bu günləri görülən işlər, dövlətin həyata keçirdiyi tədbirlər o qədər çox şaxəlidir ki, torpaqlarımızın 20% işğal altındaydı. Azərbaycan biraz balacaydı, amma artıq bugün Kəlbəcər var, bugün Şuşa var, bugün Laçın var, bugün yəni tövlükdə Qarabağ var. Yəni bu görülən işlər artıq imkanlar genişlənir.
Bugün vətəndaş Azərbaycanın vətəndaşı, dünyanın müqtədir vətəndaşıdır. Dünyanın güclü vətəndaşlarını hesab olunur ki, məsələn, o Dağlıq Qarabağ kimi separatçı təhlükəyə məruz qalmış problemi həll edə bildi. Azərbaycan dövlətinin gücü, Azərbaycan dövlətinin imkanları Müzəffər Ali Başkomandanın rəhbərliyi altında. Bu uğurlarla yola çıxmışıq və vətəndaşlarımıza qayda və tələbləri ciddi əməl etməyə, heç bir halda qanunlara ciddi əməl edilməlidir. Məsələn, bir söz var, onu mən efirinizdə demək istəyirəm. Buyurun, buyurun. O, Cəlaləddin Rumi'dən soruşublar ki, bütün dünyanı gəzdin, oxudun, nə öyrəndin? Bir həddi mi? Hər bir insanın bəlli bir yerə qədər həddi var. O hədd pozulduqda, o hədd aşıldıqda qanun pozulur. Başqasının hüququ pozulur. Yüksək sürətlə avtomobillə hərəkət edirsən, bir ana, bir ata öz övladını səhər məktəbə göndərib və onu sən yolda vurub öldürürsün. Ona görə deyir, hədd, sürət, həyat da belədir. Və tövsiyə edirik ki, münasibətlərdə hədd aşılmamalıdır. Biz bir-birimizi cəmiyyətdə, ictimai münasibətlərə, hüquq qaydasına əməl etməliyik. Hüquq nədir? Dövlət tərəfindən mühafizə olunan hamı üçün ümumi məcburi normalar sistemidir. Hüquq vasitəsi dövlət tənzimləyir, nizamlayır. Bu tənzimlənmə, nizamlanma prosesinə hər bir vətəndaş töhfə versə, bizim ümumi ictimai münasibətlər sistemində vəziyyəti hər gün daha da yaxşıya doğru dəyişə bilərik. Eşad bəyim, təşəkkür edirəm sizə. Mən deyərdim ki, ekskluziv açıqlamalarınız da oldu elə bizim efirdən əslində. Siz çıxışınızda, fikirlərinizdə, rəqəmlərdə. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə və ətraflı açıqlama verdiyinizə görə. Və elə tamaşaçılar demək istəyirəm ki, mətbuat xidmətləri sırasında daha çox əl çatan və hər kəslə də elə sosial şəbəkədə də deyərdim ki, ani olaraq sualın cavablandırılmasında hər zaman operativ iştirak edən şəxslərdən biri də Elşad Hacıyev və təşəkkür edirəm bir daha. Sağ ol. Biz Daxili İşlər Nazirliyi ilə bağlı olan bir çox sualları araşdırdıq, insanlarımızın ünvanladığı suallara cavab tapmağa çalışdıq və məncə müəyyən suallara deyərdim ki, hətta ətraflı cavab verə bildik. Təşəkkür edirəm, diqqətinizə görə sağ olun.